Azərbaycan sahibkarları prezident İlham Əliyevin Ağdamda iş adamlarına etdiyi çağırışı müzakirə edəcəklər. Azərbaycan sahibkarlar konfederasiyasının prezidenti Məmməd Musayev realla bildirib ki, fevralın 22-sində konfederasiyanın rəyəsət heyətinin genişləndirilmiş toplanışı keçiriləcək. Mən Azərbaycan sahibkarları adından cənab prezidentə, ali başkomandana çox-çox təşəkkür edirəm və belə də sahibkarlar bu müraciətinə görə Ə, çünki bu bu bir daha cənab prezidentin ə, Azərbaycanda özəl sektora sahibkarlıq olun münasibətinin bir daha bariz nümunəsidir, davamıdır. Eyni e, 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 e vaxtda bu beləlikdə belə bir vəziyyətdə artıq E, işlərin çoxu görülmüş formada, infrastruktur layihələri yerinə yetirilmiş formada e, sahibkarlara müraciət etmək bu bir növ e, sahibkarlığa dəstəytdir, sahibkarlığa köməkdir və bununla bağlı e, biz e, sabah rəyəsə deyyətinin geniş tərkibli iclasını planlaşdırırıq. Azərbaycan sahibkarları və orada da müraciətimizi bildirəcəyik və cənab prezident də müraciət qəbul edəcək. Konfederasiya prezidenti deyir ki, Qarabağda iş qurmaq istəyən sahibkarlara güzəştlər nəzərdə tutulub. Azərbaycanda artıq 7 sənaye parkı var və Ağdam sənaye parkı da burada xüsusi yeri var. Heç də təsadüf deyil ki, 190 hektar ərazi ayrılıbdı və onun artıq 70-dən yuxarısı minadan təmizlənibdir. Artıq orada sahibkarlar üçün belə deyək də hazır ofis, ondan sonra elektrikdən təchizatı, su ilə təchizat hamısı təmin olunubdur və artıq ikisinin təməl qoyma mərasimindən çox 5 rezident qeydiyyatdan keçibdir. Mən burada deyim ki, çox böyük dövlət tərəfindən müxtəlif güzəştlər, o cümlədən konkret olaraq 10 il müddətinə mənfət torpaq Iı, və əlavə dəyər vergisindən azad olunur. Yəni bu birbaşa da sahibkar üçün çox böyük gözəldir ki, artıq o ə, özünün 10 il ə, bu vergidən azad olması təmir. Eyni vaxtda ə idxal olan avadanlıqlar isə 7 il müddətinə müxtəlif əlavə dəyər vergisindən və gömrük rüsumundan azaddırlar. Bunlar hamısı, yəni ə, imkan verəcək ki, Azərbaycan sahibkarları gəlib sənayə parkında iştirak edəsinlər. Hüsnədə Ağdam sənayə parkına nə sözümüdür? Ən modern sənayə parklarından biri olacaqdır və burada yüksək keyfiyyətli, orada müxtəlif həm kənd təsərrüfat məhsulu istehsalı, tikinti materialları istehsalı, orada da prioritetlər var. Yəni nə gəldi istehsal eləmək olmaz. Orada da hamısı planlı sürətlə o məhsul mətəyə ixracata getməlidir, ya da idxalın qarşısını almalıdır. Və buna görə də hesab edirəm ki, Ağdam sənaye parkı bu parkların içində öz xüsusi yeri olacaqdır. Qeyd edək ki, prezident İlham Əliyev Ağdam səfəri zamanı Azərbaycan sahibkarlarını azad edilmiş torpaqlarda müəssisələr qurmağa, iş yerləri yaratmağa çağırıb.